Ötən gün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müşaviri Mustafa Abbasbəylinin Azərbaycanda 18 min manat məbləğində pensiya verilməsi ilə bağlı açıqladığı statistika sosial şəbəkələrdə maraqla qarşılanıb. Fed.az xəbər verir ki, ictimaiyyət arasında həmin şəxsin kimliyi barədə sual yaranıb. Belə ki, onun hansı sektordan pensiyaya çıxması müzakirələrə səbəb olub. Qafqaz İnfo həmin şəxslə bağlı bəzi məlumatları əldə edib. Bildirək ki, 18 min manat məbləğində pensiya alan şəxs özəl sektorda çalışıb. O, yüksək maaş aldığına görə böyük məbləğdə pensiya kapitalı toplaya bilib.